Həyatda qarşılaşdığımız sınaqlara tab gətirə bilmək üçün Allahdan qəlbimizə güc istəmək. Bu çox önəmli məsələdir. Bizlər hər gün imtahandayıq. Bu sınaqlar bəzən kiçik olur, bəzən isə böyük olur. Həyatda böyük sınaqlar adlandıra biləcəyimiz şeylər hansılardır? Məsələn, ölüm. Bu böyük sınaqdır. Ailədən birinin, sevdiyin birinin, dostlarından birinin ölümü. Həmçinin pulla bağlı sınaqlar, maliyyə problemlərimiz. Ağır xəstəliklər, uğursuzluqlar, bəlalar. Ailəmizlə, övladlarımızla, insanlarla əlaqələrimizdən sınana bilərik. Bəzən valideynlərimizlə problemlər yaşaya bilərik. Bəzən həyat yoldaşımızla, qardaş bazılarımızla problemlər yaşaya bilərik. Dostlar sınağımız ola bilər. Ayrılıqlarımız sınaq ola bilər. Tək qalırsan və heç kimin səni anlamadığını sanırsan. Hər kəsin sənə nifrət etdiyini düşünürsən. Həmçinin nələrdənsə asıllıq imtihanımız ola bilər. Bəs insanlar bu cür çətin zamanlar, çətin sınaqlar yaşadıqda nəyə ehtiyac duyurlar? Bəli, rahatlığa, təsəlliyə, dəstəyə, danışacaq bir kimsəyə, qapısına gedəcəyi kimsəyə ehtiyac duyurlar. Bəzən elə tanışlarınız olur ki, sizə yaxınlaşır və dərdini danışmaq istəyir. Belə bir problemim var və bunu yalnız sənə deyə bilərəm. Səndən başqa ətrafımdakı heç kim mənim bu problemimi anlamayacaq və s. deyirlər. Biz isə ümumən insanların problemlərinə qarşı həssas yanaşmalıyıq. Çünki insanlar hər zaman onlarla danışacaq, dərdləşəcək kimsə axtarırlar. Və insanlar hər şeydən çox onlara ümid verəcək birisini axtarırlar. Onlara tunelin sonunda işıq tutacaq birisini. Onlara yaşadıqları çətinliklərdən keçə biləcəklərinə inandıracaq, onların qarşılaşdıqları problemlərə qarşı daha güclü olduqlarını söyləyəcək birinə ehtiyac duyurlar. Qarşılaşacaqları hər nə varsa, onda ən azı bir xeyir olduğunu söyləyəcək birisi. Və elə birisi ki, bu şeyləri sevgi ilə, səmimi və rahatladıcı yollarla desin. Və nə zaman ki, bu rahatlıq və sevgi dəyərli birisindən gəlir, onda daha çox təsir edir. Məsələn, balaca qardaşınız səbirli ol, yaxşı olacaq desə, eh deyib ciddiyə almarsınız. Ancaq babanız desə, atanız, müəlliminiz desə və ya tanınmış bir şəxs desə, bu fərqli məna kəsb edər. Daha çox rahatlayarsınız. Həyat yoldaşınız isə gəlib deyər ki, mən gör bunu nə vaxtdan sənə deyirdim, bir təsir eləmirdi və o adam sənə eyni şeyi dedi və indi sən yaxşı hiss etdiyini deyirsən. Bəs nə üçün belə olur? Çünki daha yüksək mövqeydə olan birisi sizə məsləhət versə, məsləhət özü özlüyündə etibarlı olur. Quranın inanclı birinin həyatında olan rollarından biri də məhz budur. Sıxıntım var, mənə rahatlıq verəcək bir şeyə ehtiyacım var. Və düşünün, bu şey nə ola bilər? Əlbəttə ki, Allahın sözləri. Quranı açırsınız, ayələrdən oxuyursunuz və bu sizə lazım olan rahatlığı verir. Doğrudur, bəziləri belə bir sual verə bilər ki, axı siz Quranla necə rahatlıq tapırsınız? Deyin bilək, çünki mənim də Quranla rahatlıq tapmağa ehtiyacım var. Hardan başlamaq lazımdır? Quranı nə cür oxuyursunuz ki, rahatlıq tapırsınız? Məsələn, səbirlə problemim olduqda filan nömrəli ayəyə baxım. Sağlamlıqla problemim olduqda isə digər ayəyə baxım. Tam olaraq necə edirsiniz bunu? Məsələ budur ki, bizlər müsəlman olduğumuz üçün çantamızda, iş otağımızda, evimizdə bir sözlə yanımızda daim Quran olmalıdır. Allahın sözləri. Və bir problemlə, sıxıntı ilə qarşılaşdıqda Quranı əlinə alıb təsadüfi olaraq bir səhifəni aç və oxumağa başla. Amma Allahın sənə rahatlıq bəxş edəcəyi, yön verəcəyi niyyəti ilə oxu bunu. Quran qəlblərə şəfa, rahatlıq və istiqamət verir. Sadəcə oxu və nə olacağını gör. Gündəlik olaraq bunu etməyə çalışın. Özünüzdə vərdiş halına gətirin bunu. Allahın sözlərini oxuyun və görəcəksiniz ki, bu mükəmməl bir şəkildə işə yarayır. Həqiqətən bu möhtəşəmdir deyəcəksiniz. Lakin unutmayın ki, tənqidçi gözü ilə yanaşsanız, Quran sizə bu rahatlığı, çözümü, istiqaməti bəxş etməyəcək. Quran sizə rahatlığı yalnız o vaxt bəxş edəcək ki, siz Qurana ondan bunu istəyərək yaxınlaşasınız. Elə olan halda Quran sizə rahatlıq verəcək, yoldaşınız olacaq və Allah qəlbinizə şəfa verəcək. Sanki məsləhət verən birinə ehtiyacınız var və Allahla danışırsınız, o da sizinlə danışır. Nəticədə bir gözəllik baş verəcək. Siz Quranı öyrənə bilərsiniz, onu mənimsəyə bilərsiniz, bir çox hissəsini də başa düşmüş ola bilərsiniz. Amma Quranın o əsl ləzzətini bu müalicə baş tutduqda alarsınız. Və bir çox hallarda bu müalicə namazın ortasında baş verir. Bunlar inanclı birinin həyatında baş verən ən möhtəşəm anlardır. Və nə zaman ki bunlar baş verir, nə zaman ki ailələr sizi, o baş verən problemləri şimşək kimi vurur, bunlar həqiqətən də ən unudulmaz anlar olur. Cəhd edin, sınayın.
rahatlığı Allahda, Allahın sözlərində axtarın. Çünki qəlblər yalnız Allahın zikri ilə rahatlıq tapır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.